Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Oxu24.com xəbər verir ki, bu sözləri iqtisadçı alim, millət vəkili Vüqar Bayramov qeyd edib. Regional valyuta bazarında dəyişikliklər fonunda manatın məzənnəsindən danışan Vüqar Bayramov bildirib ki, milli valyutamızın kursuna təsir göstərən əsas iqtisadi faktorlar ölkəyə daxil olan valyutanın həcmi, eyni zamanda Dövlət Neft Fondu tərəfindən xərca çıxarılan valyutanın məbləğidir. Azərbaycanda hələ ki üzən məzənnə rejiminə keçilməyib. Praktiki olaraq manatın məzənnəsi birbaşa Azərbaycan Mərkəzi Bankının yanaşmasından asılıdır. Nəticə itibarilə, Mərkəzi Bank prosesə birbaşa intervensiya etmək imkanlarını qoruyub saxlayır. Ona görə də növbəti dövrlərdə manatın məzənnəsinin necə dəyişməsi birbaşa məhz Mərkəzi Bankın mövqeyindən asılı olacaq.